Salam kanal 13 izləyiciləri, sizi Patamdad bazarından salamlayırıq. Bu yağışlı, leysanlı, küləkli havada. Bazarda vəziyyət heçsə qardaş, nətər olacaq, alverçidən başqa heç kimdən yoxdur. Ancaq 4 bazardır, yağışdır, yağışda cəmat qaçıracaq. Vəziyyət belədir. 4 bazardır. Alıcı yoxdur, ancaq alverçidir. Yaxınlaşan alverçidir, gəlir 10 minlik maşına deyir, 7 min verib. Alıqı satqın elə deyil, axı, mən 20 min maşına pul ödəmişəm, gəlir 7 min pul verib. Satılmır qardaş, satılmır. Bir nəfər, iki nəfər adam yaxınlaşıb bugün. Qardaş, maşın gördüyünüz kimi çox həddindən artıq zərfçilikdir, alan yoxdur. Maşın da qalmanın səbəbi odur ki, maşın damatı kasıb çılıdır. Bir dənə olacağımız maşındır, onda ona görə də gücümüz çatır ki, maşın biraz qiymətin baha verək ki, cimrizə pulumuz olsun. Belə 7-5 təkif eləyən olub verməmişim, yəni son qiymət sərkəz 7-5 yəni istəyən olub verməmişim. Bu kişinin nəsə bugün zəifçiliyidir, nəsə bugün yağışa görə, yəqin hava ilə nə qədər yağışdır. Əlad, yəni həqiqətən sürürəm deyinə demirəm, çox gözəl maşınlar, yəni həqiqətən bizə deyinə, həm trasta rahatdır, yumuşaqdır, incidir adamlar, həm də ki, dağılmır da bu maşınlar, qardaş, sürür, 3 ildir bu maşın məndədir, yəni mən bunu hələ, yəni belə, nə təhsil qoymuşam, kefimdən qoymuşam, belə deyim də, yəni mənə yolda qoymuşam. Qarşısın, keçən bazı yoldaş var, ona maşın almağa gelmişdik. Jüqul axtarma gelmişdi, sözlə tapam mədik, 5 ilə yaxşıdır jüqul tapam mədik, çox bağlı qaldım, həqiqətən. Yəni belə, necə deyim, elə adam var məsələsi, 8 minə gedib 07 alıb sürür, 8 minə 07 alıb sürür, necə elə sürür, ki, maşında otursun, sürüyü yox bir şey. İşə doğru belə bu maşınlar, qiymət çarı biraz baha olur. Yayda ucuz olur, amma işə doğru bunlar da bu dəqiqəndir satışda. Yəni, işləyən maşına bulardı bir şəkildə. Daha almışdım, məsəl üçün, maşını burdan aldır eləmişdir də. Almışam, məsəl üçün, 16 minə. Gəlib görmüşəm, məsəl üçün, qalxıb olub 18 minə. 12 min maşınlar olub, 14 minə. Məsəl üçün, artımlar olub, var. Baxın, maşın baxa qalxıb. Bizim rastlamışqa baxadı, ona görə də, yəni, burda maşının qiymətləri qalxıb yuxarı. Yəni, rastlamışqa mən də hal-hazırda istəyərəm, gedəm Gürcistan özümə sərf eləmişdir. Vaxtında özüm istəyib, xoşum gəlib almışam. İndi hal-hazırda 4 ildə sürürəm, indi də məcburiyyətən satıram. Artımın səbəbi nədir? Yəni, nə səbəb olur? Səbəbi, mənə elə gəlir ki, ölkəyə maşınlar buraxmırlar, onunla elə qədər maşın girişinə sərf eləmir də. Yəni, elə qiymətli ilə ki, gətməyə nədən? Bir sürücü kimi istəyərdinizmi gömrük üstünlər aşağı insin bir vətəndaş gibi? Əlbəttə ki, kim istəməz ki, qardaş ölkəsində gələn maşına. Yəni, mənim, necə deyim, istəyərəm imkanım olsun, gedim təzə maşını sürüm, köynə maşını sürüm. Yəni, istəyərəm, əlbəttə ki, kim istəməz ki. Ara qaydır, çox adam gedir gətirir deyənə, ona görə bir az, amma sir pul qazanmaqdan ötürü baha çatır bir az. Dağıt pazarda həmşə biz yaxınlaşırıq maşın satanlara. Birinci şəxsiz ki, deyirsiniz ki, pazarda vəziyyət yaxşıdır. Yaxşıdır, bahadır. Elə bizim millətin cibinə uyğundur bu pazar. Ola bilməz alıb eləyir. Burada yoxdur, internetdə ki var.